Değerli sevenler, değerli dostlar, hürmetli hanımlar ve beyler. Danıştığımız kimi bugün sərk etmirəmsə 30-cu söhbətimizdir ve mövzumuz inşallah yaşayış yeri ve olduğu yer üzrə qeydiyyatla bağlıdır. Buna cəmaatın arasında pasport qeydiyyatı deyək, kısa deyək, cəmaatda başa düşdüyü dildə pasport qeydiyyatı ve bu sahadaki problemler. Dostlar, ilk növbədə qeyd edeyim ki, dünyanın heç bir ölkəsində vətəndaşların qeydiyyatı ilə bağlı bizdəki kimi problemlər yoxdur və ola da bilməz. Çünki heç bir mədəni xalq, heç bir normal sivil dövlət, qanlı dövlət, xalqın, millətin iradəsi ilə formalaşan hakimiyyət qeydiyyat məsələsində öz xalqına bizim bu hakimiyyətin göstərdiyi münasibəti göstərməz. Bu bir mənalı deyirəm, burada heç bir şübhə yox. Niyə? Çünki bir çox sahələrdə olduğu kimi, bu pasport qeydiyyatı sahəsində də Azərbaycanı idarə edən bu adamlar bu məsələyə yalnız korrupsiya və rüşvət mənbəyi kimi baxırlar. Təsəvvür deyil, dövlət özü əslində maraqlı olmalıdır ki, bu vətəndaşların pasport qeydiyyatını alsın, onların sayını dəqiq bilsin, seçiş siyahlarının sabah hazırlanmasında problem yaranmasının ən azı və ən vacibi müharibə başlayanda vətəndaşın tapa bilsin. İki mahardan səfərbəliyə çağırsın, silah altına çağırsın, silah paylasın və s. Dəhşət bundadır ki, Azərbaycan hakimiyyəti son 30 ildir. Bu rejim ki var, bu hakimiyyət ki var. Bunlar o daşınmaz əmlakın deyək ki, vətəndaşların mülkiyyət hüquqlarının qeydə alınması sahəsində olduğu kimi vətəndaşların özlərində pasport qeydiyyatına alınması sahəsini çox böyük bir gəlir mənbəyinə çeviriblər, korrupsiya sahəsini çeviriblər. İlk növbədə mən istəyirəm, siz biləsiniz ki, bu pasport qeydiyyatına alınmanın əhəmiyyəti nədir? Nə üçün insanlar qeydiyyata alınmalıdırlar? Əvvəla biləsiniz ki, Azərbaycan Respublikasının bütün vətəndaşları, əcnəbilər və vətəndaşlığı olmayan şəxslər hamısı yaşayış yeri və olduğu yer üzrə mütləq qeydiyyat alınmalıdırlar. Bu qanun tələbidir. Nə deməkdir yaşayış yeri və olduğu yer? Mən onu da izah edəcəm birazdan. Amma bu qeydiyyatın nə əhəmiyyəti var? Yaşayış yeri və olduğu yer üzrə qeydiyyatın məqsədi ilk növbədə Azərbaycan Respublikasında yaşayan bütün şəxslərin uçuda alınmasıdır. Bayaq dedim, uçuda alınmanın da əhəmiyyəti nədir? Sabah seçildi, seçil siyahları tərtib olunmalıdır. Dövlət bilməlidir ki, bunun neçə vətəndaşı var, harada yaşayır. Deyək ki, seçkiyə dəvət eləmək üçün adamları çağırış vərəqələrini bildirişləri hansı ünvanlara kimə göndərilməli, təqdim olunmalıdır. Eləcə də vətəndaşların başqa şəxslər dövlət və cəmiyyət qarşısında vəzifələrinin icrası baxımından vətəndaşların qeydə alınması, onların yerlərin müəyyən olunması, bilinməsi çox vacibdir. İki, üçüncü də ki, vətəndaşlar öz hüquqlarının həyata keçirilməsi. Əvvəla dedim də, deməli, üç baxımdan bu qeydiyyat çox vacibdir. Birincisi, əhalinin suda alınması. Çünki dövlət bilməlidir ki, nə qədər vətəndaşı var, neçə vətəndaşı var, sabah orduya neçə nəfər çağırılacaqdır, silah altına neçə nəfər gələcəkdir, müharibə başlayanda səfərbərliyə vətəndaşları hansı ünvanlardan çağırılmalıdır. İkincisi, vətəndaşın başqa şəxslər, dövlət, cəmiyyət qarşısında vəzifələrinin icra edilməsi. İnsan və vətəndaş hüquqlarının və azadlıqlarının, bu da onların hüquqlarıdır, həyata keçirilməsi baxımından çox vacibdir. Yəni, üç sahə xüsusilə həyat edir. Misal üçün, adam əgər sosial deyək, müdafiəyə ehtiyacı var, pensiya almalıdır və yaxud da hərbi xidmətə çağırılmalıdır. Bunun həm vəzifəsidir, həm də hüququdur, vətəndən xidmət edəsin. Və yaxud da məhkəmə qərarlarının icrası. Qanunda bu məsələlər açıq göstərilib ki, yəni bu məsələlərin icrası üçün vətəndaşların qeydiyyatı qeydə alınması çox vacibdir. Amma gəlin baxaq görək,
dövlət Azərbaycan indiki hakimiyyəti bütün bunlara əməl eləyirmi? Bu məsələdə çoxlu suallar daxil olub. Suallardan daha çox vətəndaşlar giley-güzar eləyirlər. Sizin yaşadığınız yerdə, olduğunuz yerdə qeydiyyata alınmağınız üçün heç kəsin icazəsi tələb olunmur. Bu sizin hüququnuzdur və müvafiq orqanlar məsuliyyət daşıyırlar bu məsələdə. Mütləq sizi qeydə almalıdırlar. Nədir şəxsin yaşadığı yer və olduğu yer? Şəxsin yaşadığı yer dedikdə, fəaliyyət qabiliyyətli hər bir şəxsin istər mülkiyyəti kimi, istərsə də icarə və kirayə müqaviləsi üzrə, yaxud da qanunda nəzərdə tutulan başqa hüquq əsaslarla daimi və daha çox yaşadığı evdir, mənzildir, xidməti nəvi yaşayış sahəsidir, yataqxanadır, qoca və əlillər evləridir, sağlamlıq imkanları məhdud olan uşaqlar üçün nəzərdə tutulan internet evləridir və yaxud da xüsusi təhsil müəssisələri və digər bu kimi yaşayış yerləri başa düşülür. Yəni, vətəndaş tam fəaliyyət qabiliyyətli olmalıdır və belə yerlərdə daimi və ya daha çox yaşamalıdır. Buna deyirlər şəxsin yaşayış yeri. Aydın oldu mu? Bir də var şəxsin olduğu yer. Şəxsin olduğu yer, müvəqqəti olduğu yer. 10 gün, maksimum 2 ay, 3 ay, 5 ay müvəqqəti qaldığı yerdir. Bunlara da bilirsiniz, meymanxanalardır, sanatoriyalardır, istirahat evlərlərdir, pansionatlardır, turist bazalarıdır, xəstəxanalar və bu tipli məhsələrdir. Ki, belə yerlərdə vətəndaşlar bilirsiniz, daimi yaşamırlar. Xəstə olun deyib, xəstə olduğu müddətdə qalırlar orada və yaxud da gedir sanatoriya kurorta, orada yalnız dincəmək məqsədi ilə gedir məhdud müəyyən günlər üçün. Ona deyirlər şəxsin olduğu yer. 14 yaşı olmayan yetkinlik yaşına çatmayan uşaqlar valideynlərinin, qanun nümayəndələrinin və qayyum və himayəçilərinin yanında yaşayırlar. O uşaqların yaşayış yeri məhz həmin o valideynlərinin, qanun nümayəndələrinin və ya himayəçilərinin, necə qayyumlarının yaşayış yerləri sayılır. Bir də var 14 yaşından sonra, yəni 18 yaşına dək. 14 yaşından 18 yaşına dək olan uşaqlar isə, yetkinlik yaşına deyək, çatmayan uşaqlar isə, onların yaşayış yeri valideynlərin, qayyumlarının, qanun nümayəndələrinin razılığı ilə müəyyən olur. Ola bilər ki, indi ata-ana uşağın çatıb 15-16 yaşı var, onlar razılıq verirlər ki, uşaq keçsin, nənəsi gildə qalsın. Onun yaşayış yeri nənəsinin babasının yanında olsun. Bu olan hüququdur. Qanun deyir ki, onu onlar müəyyənləşdirilər, razılıq onlar verməlidirlər və bu razılıq da müvafiq orqanlara, yəni polis orqanlarına verilən yazılı əzərlərdə ifadə olunmalıdır. Eləcə də valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olunmuş uşaqların o sosial müdafiəsi haqqında bilirsiniz, qanun var. O qanuna görə də bu tip uşaqlar valideynə itiriblərsə, valideyn qayğısından məhrumdurlarsa, bilirsiniz də bəzi ailələr uşaqlarını saxlaya bilmirlər, rəsmi qaydada müraciət edirlər dövlət orqanlarına, uşaqlarını dövlətin himayəsinə verirlər. Belə uşaqların yaşayış yeri uşaqlar üçün nəzərdə tutulan müəssisələrdir, yataqxanalardır, qəyyumun himayəsinin və ya övladlığa götürənin yaşayış yeri üzrə onların qeydiyyatı aparılır. Eyni zamanda paralel olaraq həm də onların yaşayış yeri üzrə qeydiyyatlar olur. Yəni uşaq hansı ayda doğulanda yaşayış yeri haradırsa, həm orada qeydiyyatı alınır bu uşaqlar, həm də yerləşdiriciləri dövlət müəssisələrində. Mənə daxil olan suallar və yazılan şikayətlərin 99%-i mən getdim, yaşadığım yerdə məni qeyd almadılar. Nə bilim, təzə bina almışıq, bizi qeyd almırlar. Artıq sənəd tələb edirlər, süründürülürük və s. Bu tip suallar və şikayətlərdir. Belə bu yerdə mənim yadıma bir hadisə düşdü. Bir haradasa bir, olar bir 8-10 il bundan qabaq. Mən yaxın bir qohumun pasport qeydiyyatı ilə bağlı Xətayı pasport stolunda getmişdim. Təsəvvür durmuşdum evə qapının qabağında. Orada da olan adamların belə baxdım ki, çoxu qadınlardır, 90% qadındır, aralarında bir küçdən kişi var. Görürəm ki, adamlar girirlər, 15-20 dəqiqə vaxt gedir,
Çıxırlar sonra başlayırlar bir-birinlə girilənmək, hər şey 100 manat, 150 manatla gedib hardan tapım, neyim, danışırlar belə. Qadından soruşdum ki, siz niyə belə pul verirsiniz? Hara tərəfsiz ki? Deyir, bəs sənədir, məsələn, biri dedi ki, uşaq getməlidir məktəbə, yəni, diplom almalıdır, atistat almalıdır, vəsiqəsi yoxdur. Tələsirik. Burada deyirlər ki, bir aydan tez verə bilmərik. Deyirəm, niyə ki? 10 günə verməlidirsiniz. Niyə pul verirsiniz ki? Sənədlərinizi verin, çıxın gedin, 10 günə gəlin alın. Bu qanun belədir. Mən başladım bunlara, bunların hüquqları izah eləməyə. Sən demə, içəridə oturan məmur da bu polis mənə eşidirmiş. Bilirsiniz nə baş verdi? Qapını açdı. Mənim belə barmağı ilə sağıdı içəri, bir yerdə formada. İçəridə bir qadın vardı, onu çıxdı eşiyə. Mənə dedi ki, qapını ört. Dedim baş üstə. Qapını örtdüm. Bir dənə qaldı ki, mənə döyməsin də orada. Mənə nə desə yaxşıdır. Deyə, utanmırsan sən. Dedim, mən niyə utanmalıyım ki? Deyə, iki kişisən sən. Dur, burada nə qıtacaq parasını bizim əleyhimizə? Bunu mənə pasportsuzda olsa adam deyir, ha? Polis deyir. Dedim, başa düşmədim. Mən nə yaparım? Mən cəmatı başlayaram ki, olan hüquqları belədir. O günə bunu verməlisiniz də. Sən niyə pul verməlidirlər ki? Niyə basa-basılanmalıdır? Bu həyatsızlıq o yerə çatırdı ki, adam mənə qayıtdı ki, başa düşmədim, sənin işiniz yoxdur, sən gəlib durursan burada bizim idarənin qabağında cəmatın gözün atırsan, onları ayıldırsan. Başa düşmədim deyil, sən bunları belə qandırırsan, mən sonra burada plan necə verməliyəm? Açıq şəkildə bu mənə deyil, bu adamın mənə. Ki, mən plan necə verməliyəm, dedim, nə plan? Özüm mənə qoydu, burada mən tanımır. Dedim, nə plan, başa düşmədim. Ki, sən nə tərəf cəmat sən burada bizim üstümüzdə qaldırırsan. Mən burada cibindən aparıb verməliyəm, pul yuxarılara. Və mən biz deyə oturmuş burada, lopuqa işləyirik. Mən məhdə qaldım. Ay, Allahım, adamın həyatsızlığı nə səviyyədə olmalıdır ki? Rüşvət aldığı, xalqın ciddi bir yana. Durub indi mənə iddiam edir ki, sən bu cəmatə nə hüqum başlarsın? Həzə mədənlər. Deməli, yaşayış yerinin müəyyən edilməsi barədə sənədlər, vətəndaşın şəxsiyyət vəsiqəsidir. Yəni, Azərbaycan Respublikası vətəndaşına aid olan hissədə onun yaşayış yerini müəyyənləmək üçün şəxsiyyət vəsiqəsinin təqdim eləməsi kifayətdir. İndi mən qeydə düşmək üçün nələr lazımdır, hansı sənədlər lazımdır, hansı qaydada düşməz qeydə, bunu deyəcəyim. Azərbaycan Respublikasında müvəqqəti və ya daimi yaşayan, əcnəbi və ya vətəndaşda olmayan şəxslər onlara xüsusi nümunəli vəsiqə verirlər. Onu göstərdi, o vəsiqədə onun yaşayış yeri qeyd olunubdur. Azərbaycanda müvəqqəti olma müddəti uzadılmış əcnəbi və vətəndaşlığı olmayan şəxslər barəsində müvafiq icra hakimiyyəti, yəni miqrasiya idarəsi bir qərar verir, xüsusi nümunəli qərardır. Orada göstərdi, bir Azərbaycanda qaçqın statusu almış və vətəndaşlığı olmayan şəxslər də onlara qaçqın statusu verir, vəsiqəsi verilir, yaşayış yerləri vəsiqədə göstərilir. Sizi polis yolda saxlayıb, yaşayış yeriniz haradır soruşduqda, siz şəxsiyyət vəsiqənizi, əgər Azərbaycan vətəndaşınızsa, göstərməniz kifayətdir. Polis sizdən əlavə heç bir sənəd tələb edə bilməz. Deməli, pasport qeydiyyatında alınma sahəsində müəyyən məhdudlaşdırmalar ola bilər. Bu da səhra zonalarıdır, qapalı hərbi şəhərciklərin əraziləridir, qapalı əraziləridir, ekoloji fəlakət zonalarıdır. Xəstəlilərin yayıldığı yerlərdir, bura o nə deyirlər, qarantin qoyurlar, o yerlərdir. Fövqəladə və hərbi vəziyyət elan olunmuş yerlərdir. Elədə də müharibə və səfərbərlik elan olunanda yaşayış yeri olduğu yer üzrə qeydiyyat müəyyən müddət üçün məhdudlaşdırıla bilər. Bu dövlətin hüququdur, belə hadisələr olanda qeydiyyat müvəqqəti dayandırılır. İndi vətəndaşın yaşayış yeri üzrə qeydiyyatə alınması üçün hansı sənədə tələb olunur, bunun qaydası nədir? Mən bu barədə sizə istəyirəm bir ətraflı deyəm. Əvvəla, biləsiniz ki, vətəndaş ilk dəfə Azərbaycan Respublikası vətəndaşının şəxsiyyət vəsiqəsini alarkən o yaşayış yeri üzrə qeydiyyatə alınır. Bilirsiniz ki, şəxsiyyət vəsiqəsi haqqında əsasnamə qanun deyir ki, 16 yaş olan, tamam olan hər bir Azərbaycan vətəndaşı mütləq vəsiqə alınmalıdır, onun vəsiqənin təmin olunmalıdır. Bilirsiniz, hər bir dövlətin ən vacib vəzifələrdən biri vətəndaşını özə təzə doğulan, böyüyən, yetkili yaşadan 16 yaş tamam olan vətəndaşının
şəxsiyyət vəsiqəsindən təmin eləməkdir. Azərbaycanda bu birisi də pulla olur. Hətta bir vaxtlar vardı, burada da böyük bir gəlir məmələ çevirmişlər. Azərbaycan polis orqanları o basa-bas salmaqla, nə bilim növbə, süni növbələr yaratmaqla yaxşı pul yığırdılar. Elə bu gün də o proses davam edir əslində baxsaz. Aytan Muhammed yazır ki, məmurların həyasızlaşdıran hüquqları bilməyən insanlardır, cahillikdir. Bəli, əslində baxsaz, doğrudan nelədir? Mən bunu deyəndə ki, az hüquqlarınızı öyrənin, mən bu indi vaxtdır bu söhbətləri aparanda çox bəzi adamlar mənə irad bildirirlər ki, bu nə vaxt o aparırsan, nə boş-boş danışırsan, güya hüquqi bilmənin nə xeyri var, nə əhəmiyyəti var. Əşə, onsuz da bildiklərini edirlər də. Elə deyil. O bayaq dediyim o misalda, deyək ki, xəta arıyorum bu pasport stolunda. Əslində baxsaz, mənə xətayı o hadisə orada baş vermiş deyə oranı misal çəkdim. Ha, Azərbaycan hər yeni vəziyyətdədir. Xüsusən Bakı şəhərində, birisi də bu Bakıda pasport qeydiyyatı ilə böyük bir milli problemə çevrilib ki, bu sahədə milyonlarla pul oynayır bu sahədə. Yani milyar deyə bilmərəm, indi bəlkə də son 30 ildə milyardı keçib var, amma milyonlarla burada rüşvət və korrupsiya elə məbləğləri var. Pasport qeydiyyatı olmadan, bayaq mən dedim, vətəndaşlar həm dövlət və başqa şəxslər və cəmiyyət qarşısında öz vəzifələrini icra edə bilmirlər. Həm də öz hüquqlarını həyata keçirə bilmirlər. Adam misal üçün gedir sosial yardım almağa, misal üçün, ya pensiyasını düzəltməyə. Baxırlar vəzifəsindən ki, bay, vaxt keçibdir, nə bilim orada evli yazılmalıdır, subay yazılmalıdır, yox, bunu biz verə bilmərik. Sanki vəsiqə vaxtı keçib deyə, baxın, adam yoxdur, yoxa çıxıb ölübdür. Marsa olsun, adamın deyək ki, pensiya almaq hüququna xitam verilib, sosial yardım almaq hüququ da aradan gedib. Vəsiqədə vaxtın getməsindən bəhan eləyərək. Halbuki, əgər vəsiqə vaxtında dəyişdirilməyibsə, itirilibsə, nəmin olubsa, bunun inzibati deyək ki, qaydada cərməsi var və s. Bunun axı insanın öz hüququnu həyata keçirmək nə aidiyyatı var? Bəyəm, kağızın vəsiqənin olmaması, insanın ümumiyyətlə olmaması mı deməkdir? Bu deyə bizim Azərbaycanın iki məmurları belə yanaşırlar insanlara. Ona görə də hüququnuzu bilmək çox vacibdir. Bəlkə mən o xətayı pasport stolunda əgər vətəndaşları başa salmasaydım, o da qadınların xəbəri yoxdur, məlumatları yoxdur ki, 10 gün müddətində onsuz da o vəsiqə verilməlidir. Niyə sən pul verməlisən ki? Orada onu mən bir cəmaatı başlarından sonra heç bir qadın pul vermədi. Ki, mənə tez verin, həm tələs deyin, girdilər hamısı. O gün deyən deyirəm, həmin o məmurun imkanı olsaydı, mənə belə balta ilə doğruya dikədik ki, tavada qızardı. Ki, sən niyə mənə bu günlər gəldim, burada benim 1000 manat, 2000 manat ziyan vurdu. Orada ən azı məndən qalab 15 qadın var idi. Hər əsindən 150 manat pul aradılar. Minimum aldıqda 50 manat idi. Halbuki, o hüquqlarını onlara mən izləyəndən sonra heç vermədi. Götürlə sənətlərini verdilər. Qanunda yazıbdır ki, açıq şəkildə, deməli 10 gün müddətində, bir baxın, əvvəllər qanun deyir ki, 16 yaşı tamam olan hər bir vətəndaş şəxsiyyət vəsiqəsi təmin olunur. İndi vətəndaş deyək ki, uşaq böyüdü, mənim övradım, misal üçün 16 yaş tamam oldu, bunu mən aparıram, doğum şəhadətnaməsini təqdim edirəm pasport polisə, pasport qeydiyyat şöbəsindən və harada yaşadığı barədə ya mülkiyyət hüququmu təsdiqləyən çıxarışımın surətini verirəm və yaxud da əgər mən icarədə kirayədə qalıramsa, icarə kirayə müqaviləsinin aparıb verirəm ora. Və yaxud da başqa bir hüquq əsasında yaşayıramsa hər hansı bir yerdə, ona aparıb təqdim edirəm ki, mənim uşağımdır, bunun doğum şahadəti məsələn, bunun atasıya alır qeydiyyatı. İndi vətəndaş deyək ki, yaşayış yerini dəyişmək istəyir. Qanun deyir ki, əgər vətəndaş yaşayış yerini dəyişibdirsə, 10 gündən gec olmayaraq qeydiyyata alınması üçün müvafiq orqana, yəni polis orqanına müraciət etməlidir. İndi şükürlər, asan xidmət, gözəl bir xidmət yaradıblar. Bu xidmətdə, düzdür, mən son vaxtlar yalnız daşınmaz əmlakın dövlət reyestri tərəfindən qanunda nəzərdə tutulmayan rüsumların artıq alınmasından başqa hələli heç bir nöqsan görməmişəm. Maşallah, maşallah. Gül kimi balalarımız orada işləyirlər. Hamısı cavan qızlı oğlanlı, güləri üz, mehriban və bununla da sübut olunur ki, bizim də millət işləsə çox sivil, mədəni bir cəmiyyət qura bilərik,
gözəl bir dövlət qura bilərik. Bu asan xidmət əslində baxsaz dövlətin, millətin sifətini göstərən, müsbət mənada göstərən bir xidmət sahəsidir. Mən bunu alqışlayıram. Yəni orada da gedib siz şəxsiyyət vəsiqənizi dəyişdirə bilərsiniz. Yaşayış yerinizə dəyişmişsə gedib orada 10 gün müddətində gedib müraciət edib ala bilərsiniz yeni vəsiqənizi. Və siz bu 10 gün müddətindəki müraciət elədiniz, orqan, yəni polis orqanı dərhal 10 gün ərzində sizi deməli qanuna uyğun olaraq qeydə almalıdır, sizi yeni vəsiqənin təmin etməlidir. Bunun üçün siz nə edirsiniz? Getdiyiniz yerə verirsiniz, ərzə anket doldurursunuz, şəxsiyyət vəsiqənizi və doğum haqqında şəhadətnaməni təqdim edirsiniz həmin yerə. Sonra o yaşadığınız yerə köçmək üçün sizə hüquqi əsas verən çıxarışdır, mübayət edeyim, ya icarə kirayə müqaviləsidir və yaxud da başqa bir sənəddir. Onu təqdim edirsiniz, sizi qeydə alacaqlar. Burada başqa heç bir sənəd tələb edə bilməzlər. Dediyim üstə bir baxın. Gedəndə sizə ərzə anket dolduracaqsınız. Ərzə anket. Şəxsiyyət vəsiqəsini və ya doğum şəhadətnaməsini verəcəksiniz. Yeni getdiyiniz yerdə köhnə şəxsiyyət vəsiqəsini verəcəksiniz. Vəsiqəniz yoxdursa doğum şəhadətnaməsini verəcəksiniz. Bir də o yaşayış sahəsinə sizin köçməyinizə, yaşamağınıza hüquq verən sənədin surətini yaxud da mülkiyyətini razı qərzəsini. Bu sənədlərdən başqa sənəd sizdən tələb edilə bilməz. Həbsxanadan çıxan adamlar, bu barədə qanunverici xüsusi demək qeydlər edibdir qanunda, əgər o istifadə yolu itirməyibsə, həbs olunana qədər yaşadığı yerə qayıtmaq hüququ var. Ailə üzvləri harada yaşayırsa, ora təzədən həbsxanadan çıxandan sonra, niyə bunu qeyd edirəm? Çünki, bayaq dedim axı, həbsxanalar daimi yaşayış yeri sayılmır. O müvəqqəti olduğu yer sayılır. O da o müvəqqəti deyək, vaxt qutarandan sonra, cəzasını bitib qutarandan sonra qadir yedi daimi yaşadığı yerə. Əvvəl harada yaşayıbsa, istifadə hüququnu itirməyibsə orada, qayıdır ora. Burada bir istisnanı var, mən istəyirəm bunu vətəndaşlar bilsinlər. Həbsxanadan azad olan adamın, azad edilən adamın öz əvvəlki daimi yaşayış yerinə qayıtması, köçməsi üçün orada yaşayanların razılığı tələb olunmur. Onun hüququdur, qadiri yaşayır. Ancaq bir halda qəyyumluq və himayə orqanının razılığı tələb olunur. Bir sansaldadır. Əgər adam həbsxanada olduğu müddətdə onun yaşayış yerində yaşayan başqa ailə üzvləri, başqa şəxslər hansı az yaşlı uşağı, yetkin, yəni çatmayan uşağı himayə götürürlər. Əgər o yerdə himayə götürülən uşaq varsa, həbsxanadan çıxan adamın həmin mənzilə köçməsi, gəlib yaşaması üçün mütləq qəyyumluq şöbəsinin razılığı tələb olunur. Bu çox ciddi məsələdir, bunu da nəzərə almağınız lazımdır. Rozkan, belə bir suala cavab verərdiniz. Lütfən, mənim uşaqlarım Bakıda doğulub. 25-24 yaşları var. Özüm məcburi köçkünəm. Yaşayış yerimizdə erməni donuz otarır. Ancaq ki, uşaqların doğulduğu və yaşayış yeri yenə ora göstərilir. Onun nə dərəcə hüquq əsası var? Rozkan, belə bir ad bizim qaçqınlarda. Yaxşı olar ki, qardaşım, əvvələ öz adınızı yazasınız. Gözəl adlarımız var. Anonim addan istifadə eləməyin. Mən əslində o sosial şəbəkələrdə anonim adlara qətiyyən reaksiya verməyən cavab vermirəm. Tanımadığım adama, özünü təqdim edəyim adama cavab vermirəm. Eləcə də çaxan.com saytında mən həmişə xarş edəyim ki, öz adlarından çıxış edəyim. Amma ara yazırsa mən bunu deyim. Bu məsələdə hüquqdan daha çox siyasət nəzərə alınır. Bu da vacibdir, lazımdır dostlar, onu biləsiniz. Yəni, nə qədər qaçqın var, əslində baxsaz, qanunun hərfi mənasına görə uşaq harada doğulubsa, harada yaşayış bir dəqiqə hüququ varsa, orada da yaşamalıdır. İndisə uşağını deyək ki, öz yedi müstəqil ev alsa, qaçqın olmasına baxınaraq, gedib ev alsa, alqı-satqı müqaviləsindən gedib çıxarşı verib, orada düşürdək Bakı qeydiyyatlar, Gəncə qeydiyyatlar, fərqi yoxdur, ev aradadır, orada qeydiyyat düşürdək. Amma indiki halda əslində baxsaq, qaçqın kimi sizin qeydə alınmağınız, bilirsiniz, qaçqınlara verilən müəyyən imtiyazlar var, müəyyən güzəşlər var. Bu sizin həm xeyrinizə, həm də siyasi baxımdan
dövlətin apardığı siyaset baxımından məsələnin məhz bu hələnə üstünlük verilir. Bu da başa düşüləndir, gərək bu şeyin nəzərə alasınız. Sizin pasportunuzda əslində baxsaq, daimi yaşayış yeriniz qeyd olunmaqla yanaşı, həm də müvəqqəti olduğunuz yer qeyd olunmalıdır. Yəni vəsiyyənizin arxasında, mən bunun qaydasını deyəcəm, icra qaydası necədir? Orada qeyd olunur ki, müvəqqəti olaraq filan yerdə qeydiyyatdadır. O, olduğu yer haqqında bəyat edilmi, mən meymanxana, xəstəxana, nə bilim, düşərgə, müşərgə orada burada. Bu yerlərdə olanda vəsiyyənizin arxasında vurulur ki, bu adam 10 gündən artıq, həyata 2 aya qədər bu yerdə qalacaq, nə edəcəkdir. Buna görə də, yəni bu məsələdə hüquqdan daha çox siyasət. Yəni dünya görsün ki, Azərbaycanda nə qaçqın var, erməni vəhşiləri nələr ediblər, neçə min insanın, neçə yüz min insanın hüquqlarını pozublar. O baxımdan da o məsələlər. Amma hər halda yenə təkrar deyirəm, uşaqlarınız özləri varsalar və başqa bir daimi yaşayış yeri seçdilər, ora pasport qeydiyyatına alınmalarına heç kəs mane ola bilməz, bu olan hüququdur. Və həbsxanadan dedim mən sizə, çıxan adam adi qaydada yox, 10 gün müddəti yox, 3 gün müddətində mütləq yaşadığı evdə o qeydə alınmalıdır. Həbsxanadan çıxan adam bilirsiniz də gedir öz evinə. Onu artıq süründürmək, neynəmək insanı da olmaz. Yol verilən şey deyil. Onun üçün qanun verici ona 3 gün vaxt qoyub ki, 3 gün müddətində bu adam qeydə alınmalıdır. Azərbaycan Respublikasında müvəqqəti və daimi yaşayan, hamilə Azərbaycan Respublikasında müvəqqəti olma müddəti uzadılmış və ya qaçqın statusu almış əcnəbilərdir, vətəndaşlığı olmayan şəxslərin də yaşayış yeri üzrə qeydiyyatı alınması, bilirsiniz ki, miqrasiya bizim məzəlləmiz var, onun 21-ci maddəsində nəzər tutulan müəyyən qaydalar var. Bu tip vətəndaşlar da Azərbaycana gəldikləri vaxtın 10 gün müddətində mütləq əlaqədar orqanlara müraciət eləməlidirlər. Polis orqanlarına, miqrasiya idarəsinə, bayaq qeyd etdiyim kimi onlara da vəsiqə, xüsusi formada qərar və qaçqın statusu verilir, qaçqın vəsiqəsi. Orada da onların yaşayış yeri göstərilir. Yəni, Azərbaycan vətəndaşları ilə bir fərqli şeyləri yoxdur. Müddətlər eynidir, qeyd alma qaydası eynidir. Bəs hansı hallarda, dostlar, bu qeydə almaqlar imtina ola bilər? Bu məsələni bilməyiniz çox vacibdir. Çünki vətəndaşlar gedirlər, qanunu bilmirlər deyə. Baxsan ki, onlardan pul qopartmaq üçün uzadırlar, süründürürlər, başlarına min oyun açırlar. Barların boğazından son tikəni də tələb edib alırlar. Qanunda göstərilir ki, bayaq dediyim bir, qanunda nəzərdə tutulan sənədlər təqdim olunmadıqda imtina edilə bilər qeydiyyatda. Nədə o sənətlər bəyat edir? Şəxsində vəsqəsi, doğum şəhadətnaməsi və o mənzilə köçmək üçün sizə hüquq verən, istifadə üçün hüquq verən sənət. Nədir? İcara müqaviləsidir, kirayə müqaviləsidir, mülkiyyət hüquqlarından çıxarışdır və s. Sizə bu sənədi verilməyəcəksiniz sizə, sizi qeydə almayacaqlar. Əslində baxsanız, Azərbaycanda, xüsusilə Bakı şəhərində vəziyyət tamamilə başqadır. Mən indi bu barədə o mövzunun o hüquqi məsələdən qutaranın sonra sizə deyəcəm ətraflı ki, nə baş verir bu ölkədə? Adamların çoxun evi yoxdur. Adamların çoxun evi yoxdur, deməli, qeydiyyata düşmək üçün çıxarış verə bilmir. Adamların çoxu pul vermədən qohum-qardaşın evində qalırlar. Bir adamın imkanı var, artıq evi var, ona şərait yaradıblar, gedir orada yaşayır. İcarə müqayisə bağlamır. Bir çox adamlarımız isə icarə müqayisə bağlamaqdan imtina edirlər. Qeyri-rəsmi insanlar yaşayırlar. İcara müqaviləsi yoxdur. İcara haqqın verir, ailə 2-3 manatın, 5 manatın yaşayır, amma müqavilə yoxdur. İndi bu adam necə qeydiyyat düşsün? Səhvədən müharibə başladı. Necə olacaq? Konstitusiya məhkəməsi qərar verdi bir arada ki, belə adamlar polis orqanlarına, polis binalarına qeydiyyat alınsınlar. Dostlar, bu anormal bir şeydir. Bir baxın, mənə bir şey təəccübdür ki, bizim qanunlarımızda bir çox problemlərin həlli qaydası olurla bu hakimiyyət həmişə qanundan kənar bir forma üsul axtarır. Misal üçün bilirsiniz, mən test edirəm məsələni, bu daşınmaz əmlakin qeydiyyatı ilə bağlı çox böyük problemlər yaratdılar son 18 ildə. Xüsusilə bu yeni tikilən binalarda adamlara vaxtında o alınan evləri qeydiyyat almadılar, qabaqçıda qeydiyyat almadılar. 18 il boyunca, 17 il deyək, bu il təzə başlayıb, 17 il boyunca qanun tədbiq eləmədilər. Nəticə nə baş verdi?
Təzə tikilən binalarda bir mənzil satılıb 5 adama, 15 adama, yüz minlərlə adama, milyonlarla ziyan dəydi. Yüzlərlə iş adamı dərəduz kimi getdi içəri, həbsxanada. Görün nə qədər ailələr başsız qaldı, nə qədər sosial problemlər bizi gözləyəcək gələcəkdə bu uşaqlarla bağlı, bu əsil qadınlarla bağlı, ailə başçıları həbsxanaya gedən ailələrlə bağlı və görün nə qədər də vətəndaşımız mağdur duruma düşdü, ziyan çəkdilər. Milyonlarla ziyan var orada da. Bu ziyanı dövlət ödəməlidir. Çünki bu dövlət məmurlarının rüşvətxorluğu və korrupsiyadəliyi nəticəsində baş verdi. Vaxtında qanun tədbir eləmədilər. Bu qabaqca qeydiyyatla bağlı ki, vətəndaş gedib ev alanda tələb eləsin ki, bir forma bir verin görmələ, bu mənzil məndən qabaq satır, kiməsə satırmayıbdır. Bunu eləmədilər deyə qeyd almadılar qabaqca qeydiyyat. Onun üçün bir mənzil satılıb 5 adama, 6 adama. Bugün də mən məhkəmədə idim. Bir firma götürübdü. Bir mənzili satıbdı 2-3 adama. Və o binada bir neçə belə mənzil var ki, 8-9 adama satılıb. Niyə? 17 il müddətində bu dövlət, bu hakimiyyət qanunu tədbiq eləmədi. Və gördülər ki, biabırçılıqdır, buna cavab vermək lazımdır. Gördülər, mülki məcəlliyə bir 114.1.1 bir maddə atırdılar. Qeydiyyat təminatı deyilən bir termin gəlir. Qardaşım, qanun var, siz o qanunu niyə eləmədiniz? İndi də bir baxın. Deməli, adamları qeydə almaq imkanı ola-ola, vətəndaşda qeydə alına bilər, tam imkan var. Adam kim orada yaşayır, polis gedməli qapımı qeydə almalıdır. Polis gözləməməlidir ki, vətəndaş gəlsin onun qapısına, dövlət gözləməməlidir ki, vətəndaş gəlsin dövlətə yalvarsın ki, məni qeydə al. Dövlət gelib vətəndaşa yarvalmalıdır ki, haradasa gəl mənzilini qeydə alım, çünki biz müharibə vəziyyətindəyik, sabah bir də müharibə başlayar, erməni hücum eləyər, mən səni tapa bilmərəm ki, harada yaşayırsansa mənə sənin müqavilən zadın lazım deyil, çıxarış zad lazım deyil, faktiki yaşadığın gibi buradır mı? Bir dənə ərzə yazıq, mən burada yaşayıram, mən səni qeydə alım, sənə vəsiqə verim. Onu dövlət eləməlidir, eləyə bilər, ancaq eləmir. Qərar verir ki, gedin polis orqanı binasına qeydə düşür. Adam özü yaşayır, Əhmədlidə, baxın, düşüb Nəmənov polis idarəsində qeydiyyatdadır, misal üçün. Sabıncı polisində qeydiyyat alınıbdır, adam yaşı Şamaxıdır. Başa düşmədim, polis idarəsində adamların qeydə alınmasının nə əhəmiyyəti var? Və bu adamlar sabah müharibə başlayanda, səfərbərlik başlayanda, hardan tapacaqsınız? Adam düşdü qeydiyyata, aldı vəzifəsini, çıxı getdi. Hadi yaşı yaşasın. Heç bir polis idarəsi, və bu dəqiqə sabah mən də qoşuna bir komissiya bunu yoxlayaq. Heç bir polis idarəsində bilmirlər ki, onların binasında qeydiyyatda olan vətəndaş faktik olaraq həqiqətən də bu dəqiqə hardadır. Bilmirlər. Vətəndaş özü gəlib deməsə. Vətəndaş özü gəlib öz başqa bir problemi çıxanda onda gəlir polis orqanına ki, mənə bir araş verin ki, mən burada qeydiyyatdayam və s. və s. Onu qeydiyyat almağından xeyri var. Yəni, əslində baxsa, Konstitusiya Məhkəməsi o qərarı qeydiyyat haqqında qanunda nəzərdə tutulan vəzifələrə cavab vermir. Əhalinin uçota alınması, yenə deyirəm, ən vacibə səfərbərlikdir. Biz müharibə vəziyyətində olan torpağı 20%, namusu da 100% işğal olunan bir milləti, bir dövlətdir. Biz erməni qarşısında Xocalı əxlaqsızlığının, Xocalı faciəsinin cavabını verə bilməyən, hələ də verməyən bir milləti bizim bu qayda yaşamaq haqqımız yoxdur. Bizim dövlətimizi bu qaydada idarə eləmək haqqımız yoxdur. Adamların qeydiyyatını bu belə problemlərə salmağa haqqımız yoxdur. Çünki hər an müharibə başlaya bilər, səfərbərliyi elan ola bilər. Prezident tapa bilməyəcək vətəndaşlarını kim var da. Ona görə də qeydiyyətə düşəndə bu iki sənəd dedim, şəxsiyyət vəsiqəsini və doğum şəhadətini mən verdiniz. Bir də sizə hüquq verən sənədi vermirsinizsə, qeydiyyatdan imtina edəcəklər. Lakin mən təkrar-təkrar dönən deyirəm, qanun verici və dövlət, bu hakimiyyət, bu məsələ bir də baxmalıdır. Qeydiyyata düşmək üçün doğum şəhadətlənməsi və adamın faktiki harda yaşadığının polisin özü tərəfindən müəyyənləşdirilməsi kifayətdir. Axırın, ki, gəldik, baxdıq ki, JEK deyirlər də, mənzil istismar sahələri. Və yaxud iki dənə qonşunun iştirakı ilə polisin özü gəldi, polis dövlətin adından hərəkət edən vəzifəli şəxsdir. Polis gəldi, gördü ki, Əli Qeyyib, Əli oğlu
falan ümanda yaşayır. İhtiyaç yoxdur onun bir növlü çıxarış kəti, müqavilə kəti, yaşayır, yaşayır və səlam. Təzili onun ərizəsini almaq lazımdır. Bu bir sənin vəsiqən qeydiyyatı almaq lazımdır adam. İkincisi, bayaq dedim, bəzi yerlərdə qeydiyyat məhdudlaşdırıla bilər, o halda da sizə imtina oluna bilər. Hansı dedim bayaq da, xəstəlikdir, fevqadə hallardır, müharibə vəziyyəti, sərhəd zonasıdır, qapalı yerlərdir, o qarantin qoyulan yerlərdir, müəyyən obyektlər və s. yaşayış məntəqələrində müəyyən məsələlərlə bağlı dövlət qeydiyyatı məhdudlaşdıra bilər. Əgər belə bir məhdudlaşdırma varsa, yenə sizə imtina edilə bilər. Üçüncüsü, əgər şəxsin qeydiyyatı alınacağı halda, bir baxın, bu da köhnə bir normadır. Əslində baxsaq, bu qanunda dəyişiklik olub. Mənzil məzələsi 2009-da yenisi qəbul olunubdur. Amma bu qanunda bu dəyişiklik deyəsən yadlarından çıxıb, yəni işləmiblər bu internet restoranına ya nədirsə, deyir adam əvvəl belə bir norma qoymuşlar. Bu da gəlir mənbəyidir polis orqanları üçün. Deyir adam başına 12 kvadratdan artıq sahə yoxdursa, sən oraya heç kəsi qeydiyyata bilməzsən. Bir baxın. Konstitusiya məhkəməsi o vaxt buna bir qərar qəbul elədi ki, yox, şəxsi mülkiyyətdə buna yol verilir. Nə qədər adam istəyir qeydə alsın. Bu, axı reallığı, əziz həmvətənlər, siz də bilirsiniz, mən də bilirəm, Azərbaycanı idarə edənlər də əla bilirlər ki, bizdə, xüsusilə Bakıda, bu pasport qeydiyyatı daha çox yaşamaqla bağlı deyil. Adam yaşayır tamam başqa bir yerdə. Sadəcə olaraq o yaşadığı yerdə bunun qeydiyyata alınmaq imkanı yoxdur. Deyir ki, o evin yerini istəmir ki, onun evinə kimsə əlavə düşsün qeydiyyata. Və kirə qalır, zərər qalır, vəsair özü bilər. Gəlir hansı ki, qohumun evində düşür qeydiyyata, ki, vəsiqə alsın. Sadəcə olaraq vəsiqə alsın. Gedir başı yaşayır başqa yerdə. Sən burada necə deyə bilərsən ki, adam başına norma müəyyənləşməlidir. Şəx mənim evimdir. Bütün nəslimi, qohumlarımı istəyib qeydə alıram mən bura. Bunun sənə nə? Hə, bu qayda qeydə alanda, yenə deyirəm, yenə də qeydə, bu qeydiyyatla bağlı bu qanunun qarşısındakı vəzifə icra olunmayacaq. Yenə deyirəm, təkrar, bu dediyim qaydada tamamilə qanunsuzdur ki, mənim qohumumdur, şəxsi mülkiyyətimdir, Konstitusiya Məhkəməsi qərar verib ki, yaşayış normasından asılı olaraq nə qədər işdə qeydə alsın. Axı, adam mənim evimdə yaşamırsa, niyə qeydə düşünməlidir mənim evimdə? Adam bir yerdə yaşamırsa, sabah 20 yaşda oğlandır, sabah müharibə başladı, müharibə gedə biləcək, səfərbərlik elan olunanda qaç etməlidir silah altına. Bu adam mənim qohumumdur, amma mənim evimdə qeydiyyatdadır, yaşayır başqa yerdə. Bunun nə mənası var? Ona görə də yaxşı olar ki, dövlət bu məsələdə yenidən baxsın, bunu nizamlasın. Adamlar faktiki yaşadıqları yerdə qeydiyyata alınmalıdırlar. Deyək ki, misal üçün, iş aydanası yaşayırsa, bu daim yaşayış yeridir və də əmlakı yetilə baxdılar ki, qızın cihazı oradadır. Malı mülkü oradadır, demək bu daim burada yaşayır. Da onu niyə burada yaşayır? Da o dəxil olmamalıdır. O qeydə alınmalıdır. Deyək ki, belə adamın 5 dənə mənzili var, baxır da. 5 dənə qıpçası var, çıxarışı var. Bunun birində yaşayır, öbürsündə yaşamır. İndi o biri çıxarışlarını aparıb verirsin polisə ki, əlini salıb qeydiyyata, varını salıb qeydiyyata. Özü də Bakıda, məsələn, mən Nəsimi rayonunda bir neçə belə hal rast gəlmişdim. Yaşlı bir kişi var idi, o vaxtı bunu özü də dolanışıq mənbəyi kimi seçmişdi. Nəsimi polisində də bilirdilər, bunu da şərait yaradırdılar. Tək Nəsimdə yox, Bakı şəhərində çox yerli belə hal var idi. Onu bunu 100 manat alırlar, alıb qeydiyyata alır öz evinə. 10 kvadratlıq bir evi var balaca, burada kişi yaşa bilmir. 120 nəfər 10 evində qeydiyyatdaydı adam. Polis orqanları özləri də bu işə məşğuldurlar. Bir də baxsan, sizin xəbəriniz olmadan sonra evinizdə kimsə qeydiyyat alırlar. Pulun alır, qeydiyyat alır vəsiqə vermək üçün. Yəni, bu nöqsanlar aradan qaldırılmalıdır. Bir də bir halda sizə imtina edə bilərlər ki, qeydiyyatda düşmək istədiyiniz ev uçma təhlükəsində olsun. İndi bunu necə müəyyənləşdirirlər? Baxın hələ, bu qanun qəbul olunanda gərək onu düşünüb elə eləyərlər ki, qanunun icrası mümkün olsun, etdirən mexanizmi mümkün olsun həyat. Bu qanundan belə çıxır ki, polis hər dəfə, baxın, qeydiyyatı alanda gedib evə baxmalıdır ki, bu uçqun vəziyyətindədir yoxsa yox. Sizə soruşuram, bugünə qədər siz qeydiyyatı düşəndə hansısa orqan, polis gəlib evdə baxır ki, uçma vəziyyətində yoxsa yox. Şəxsən, mən 10 dəfə qeydiyyat yeri dəyişmişəm, bir dəfə də olsun polis gəlib mənim evimə baxmayayım. Onda qanunda bu yazmanın nə mənası var? Qanunlar valla işləyəndə bu təyinatı deputatlar da bilirsiniz də, o deputatların hüquqdan xəbəri yoxdur çoxunun.
Onların arasında 5-10 nəfər hüquqşünas var. Onlar da ki, hüquqdan daha çox siyasətlə məşğuldurlar. Siyasi aparatla məşğuldurlar. Mən şəxsən bu günə qədər bir dənə deputat görməmişəm ki, öz adından bir qanun layihəsi təqdim eləsin. Yaxşı ki, mən belə bir qanun qəbul olmasını istəyirəm. Xahiş edirəm, gəlin bu qanunu qəbul edək. Çıxaqsın müzakirəyə, ictimai müzakirəyə. Bir şey yoxdur. Prezident aparatda oturdular orada. Part bir dənə fiçat edirlər. Bir dənə qanun layihəsi gəldi. O da birisi dairə adamların, qrupların, ailələrin maraqlarına cavab verən qaydalarda da qanun qurdular. Özləri üçün. Qanun o ancaq çatı təbəqə üçündür Azərbaycanda. Bizlər üçündür. Bunu eləmək olmaz. Özləri həm də qadağalar qoyarlar. Maneələr yaradarlar. İnsanların həyatını ağırlaşdırmaq üçün min dənə fırıldaq fikirləşirlər. Rahilə xanım yazır ki, yeni tikilən qat çəkilmiş binada yaşayan kafedra müdürü tanıyıram ki, polisdə qeydiyyatdadır. Ailəliklə. Görürsünüz, köhnə bir otağını satıblar, təzə binada 5 il yaşayırlar. Bina 2006-da tikilib, hələ də polisdə qeydiyyatdadırlar. Bütün sorğular kimə lazımsa internetlə öyrənmə. Rəhlə xanım, mən sizə bir şey deyim. Bunu yaxşı qeyd elədiniz. Buradan mən yeni binalarda mənzil sahibi olan bütün vətəndaşlara deyirəm, ora qeydiyyata düşməyin qaydası necədir? Diqqətlə fikir verin. Qanun özü yazır ki, mülkiyyət sahibinin mülkiyyətinin yazılı razılığı ilə siz bu yazılı razılıqdakı notariya qaydada siz təsdiq olunmalıdır. Bir o razılığa təqdim eləməlisiniz. Bir də dəstəyinizi verib düşə bilərsiniz qeydiyyata. Hansı binalar ki, əziz vətəndaş, yeni binalardan söhbət gedir. Hansı binalar ki, artıq o firmaların, kooperativlərin xüsusi mülkiyyəti kimi qeydə alınıb, bunların əksəriyyəti qeydə alınıb artıq və alınmalıdır. Ondan sonra bölüb satmalıdırlar. Təzə bu qanuna görə. Deməli, belə binalarda qeydiyyata düşmək heç problem deyil. Danışırsınız həmin firmanın rəhbərliyi ilə, binanın tikən məhsulların kooperativin rəhbərliyi ilə, onlar sizə bu razı ərizə verirlər. Niyə? Çünki bina onun mülkiyyətindədir. Bütün bina, 100 mənzilli bir binadır, onun mülkiyyətindədir. O, həmin o binanın olduğu yerləşdiyi polis orqanına, rayonun polis idarəsində. Belə bir məktub yazır ki, biz, yəni firmanın adından yazılır, kooperativin adından yazılır. Biz filan ünvanda yerləşən binanın 51-ci misal üçün mənzilinə Əliyev Əlioğlunun qeydiyyatı alınmasına etiraz etmir. Yaşadığınız mənzil nömrəsini yazırlar, çıxarışda göndərirlər, aparlar o binanın çektörünü qoydular həmin polis orqanına. Polisin vəzifəsidir ki, siz orada qeydə alsın. Başqa heç bir sənət lazım deyil. Mütləq qeydə alınmalısınız, hörmətli Rəhlə xanım. O kafedra müdürünə izə edin ki, əgər bir kafedra müdürü öz haqqını, hüququnu tələb edə bilmirsə və bu tərzdə yaşayırsa, vay bizim millətini aldı. Yazıqlar olsun bu millətə. Dostlar, indi gələk əsas məsələyə. Bu qeydiyyatdan çıxarmaqla bağlı. Bilirsiniz ki, ən böyük problemlər kimisə mənzildə qeydiyyatdan çıxarmaqla bağlı. Bu məsələdə bilirsiniz, nə qədər böyük problemlər yaşanır məhkəmələrdə, vətəndaşlarla, ailə daxildə, gəlinlə, qaynada arasında, gəlinlə, ər arasında, ərabada arasında və yaxud da yaxın qohumlar arasında. Dostlar, yaşayış yeri dəyişdikdə, bir baxın, vətəndaş ya siz yaşayış yerinizi dəyişdikdə yeni yaşayış yüzü getdiriniz, yedəcə qeydə alınacaqsınız. Orada siz qeydə alan orqan köhnə yerə məlumat verməklə sizi oradan qeydiyyatdan çıxaracaqlar. Yəni, bu avtomatik olmalıdır. Vacib deyil ki, siz təzdən gedərsiniz, köhnə yerdə çıxarsınız qeydiyyatdan. Qanun yazır ki, siz getiriniz yeni yaşayış yerinə düşürsünüz qeydiyyatı 10 gün müddətində. Aldınız vəsiqənizi, vəsiqənizi. Köhnə yerdə sizi dövlət orqanları öz aralarında əlaqə saxlayıb, qeydə alınan vətəndaş haqqında köhnə yerinə məlumat verməlidirlər, sizi oradan qeydiyyatdan çıxaracaqlar. Başqa ölkəyə daimi yaşayış yeri getdikdə, yəni müvafiq orqanın məlumatı əsasında miqrasiyanın, sərhəd qoşunlarının və s. miqrasiya idarəsinin xüsusilə göndərirlər ki, bu adam getdi Azərbaycandan və vətəndaşlıq aldı, yaşayır falan yerdə. Onda qeydiyyatdan sizi əvvəlki yerdən çıxaracaqlar. Üçüncüsü, azadlıqdan məhrum edilmiş insanlar məhkəmə hökmü qüvvəyə mindikdən sonra bu hökmün əsasında qeydiyyatdan çıxarılırlar.
adam öldükdə və ya məhkəmə qaydasında ölmüş elan edildikdə qeydiyyatdan çıxarılır. Və nəhayət, qeydiyyata alınmaq üçün vaxtı ilə əsas olmuş sənədlər təqdim olunur. O sənədlərin saxtakarlığı, saxtalığı üzə çıxsa, təqdim olan sənədlər saxta olduğu sübut olunsa, təbii ki, bu da qanunda nəzərdə tutulmuş qaydada, yəni məhkəmə qaydasında bu da sübut olunmalıdır. Onda bu halda da sizi qeydiyyatdan çıxara bilərlər. Ən vacibi, daha ən çox rastlaşılan gəlin, qaynana, ər-arvad, qohumların qeydiyyatdan çıxarılması ilə bağlı məsələ. Dostlar, qanun yazır ki, yaşayış sahəsindən çıxarıldıqda və yaşayış sahəsindən istifadə hüququna xitam verildikdə məhkəmənin qanunu qüvvəyə minmiş qətnaməsi varsa bu barədə, onda pasport qeydiyyatından çıxarılırsınız. Nə deməkdir bu? Yəni siz verirsiniz məhkəməyə ki, çünki bax fikir verin, siz gedib polis orqanı deyə bilməyəcəksiniz ki, mənim gəlinim boşanıb, faktik olaraq bu evdən çıxıb gedib. Xahiş edirəm, onu çıxan qeydiyyatda, onu çıxartmayacaqlar. Bax, ən dəhşətli şey də burdadır. Mən sizə deyirəm, tez-tez qanunların bətnə qoyurlar korrupsiya elementi. Bax, bu qanunun adı da belədir. Yaşayış yeri olduğu yer üzrə qeydiyyat haqqında qanun. O qanun 9-cu maddəsinin 5-ci bəndi bax, bu korrupsiya elementidir. Baxın, deyir ki, adamı qeydiyyatdan çıxarmaq üçün ya sən onun yaşayış sahəsindən çıxarılması barədə ya da istifadə hüququna xitam verilməsi barədə məhkəmə qərarı təqdim eləməlisən polis orqanının, yasal xidmətdə və s. Niyə? Mən soruşuram, bu qanunu qəbul edən deputat yoldaşlardan, o mənim kimi xalqın seçdiyi əsl deputatların hüquqlarını pulla alanlardan, təyin olunub orada quzu kimi əmr icra edənlərdən soruşuram. Siz bunu hansı ağılından, hansı məntiqindən bunu qanun qəbul etmisiniz? Ki, qeydiyyatdan çıxartmaq üçün mütləq məhkəmə qərarı lazımdır. Niyə? Əziz vətəndaşlar, bu da təkrar deyirəm, rüşvət və korrupsiya mənbəyidir. Həm məhkəmələr üçün, həm də polis orqanları üçün. Təsəvvür edin ki, bir qadın ərə gəlibdir. Gələn kimi də həyat yoldaşı onu öz evində qeydiyyat alır. İndi daimi istifadə hüququ verir, verməyib, o başqa məsələ. Belə səbəliyək ki, sadəcə olaraq köçüblər, notarial qaydada aralarında heç bir müqavilə bağlanmayıbdır, daimi istifadə hüququ verməyibdir. İndi qadın çıxıb gedir. Hətta hüquq olsa belə, qadın bu evi tərk elədi. Və ya evin bir oğlu evi tərk elədi, yetdiyi başlar yerdə yaşamağa başladı. Nəyə görə o adamın qeydiyyatdan çıxarılması mütləq məhkəmə qaydasında olmalı? Ay dövlət, ay hakimiyyət. Və ya sizin üçün maraqlı deyil ki, evdən çıxıb yeni yaşayış yerinə gedən bir adamın yaşadığı yerdə qeydə alasınız ki, sizə bu müharibə başlayanda onu oradan çağırasınız. Mən niyə düşüb məhkəmədə vaxt itirməliyəm, hakimlərə rüşvət verməliyəm ki, mənim evimdə yaşamayan bir adamın, bir baxın hələ, istifadə hüququna xitam verin ki, çıxıb gedib də bu. Mən bu adamın nə evdən çıxılmaq haqqını iddia qaldıra bilərəm. Zatən özü gedibdir. Və istifadə hüququna xitam vermək haqqında məhkəməyə ərizə verə bilmirəm. Çünki bunun istifadə hüququ yoxdur. Və onda mən bunu qeyddən çıxartmaq üçün neyin eməliyəm? Qanun, indi bugün qüvvədə olan qanun. Yalnız məhkəmə qərar tələb edir, dostlar. Bir baxın. Halbuki dediyim kimi, bu məsələdə çox sadə bir icra mexanizmi var və bu tətbiq olunmalıdır. O da nədir? Evin sahibi gedir ərzə verir ki, polisə, gəlin yoxlayın, mənim evimdən gəlim gedib, kötü boşub farklı olaraq, gedib dədəsi evində yaşayır. Polis gedir, oranı yoxlayır. Oranı yoxlayır, götürür, buradan çıxadır, rəsmiyyətdir, nə var ki burada? Niyə vətəndaş axı məhkəmə getməlidir, niyə? Niyə məhkəmələr işləri yüzdən atırlar, boş-boş şeyləri burada vaxtırməlidirlər? Belə yerdə sizi çox yormayım deyə, belə yerdə icazə verin, mən sizə bir şeyi dinlədim, bir də dincənin, sonra söhbətimiz davam edək. Gəlir sizə bu köçə köçlə. Köçüzü yığmasam köçümə lənət. Bu cığız canımla bir arabaya yüzüzü qoşmasam gücümə lənət. Ay yalan məclisdə yalan vəkillər. Ay yanan millətə yaman vəkillər, ay bizə gözünü yuman vəkillər,
biz siz ettiğiniz seçimlerine. Ey kişi, zəhərmiş verdiğin halqa, yanan ürəyimi deş halqa halqa, bu haqqı, hüququ tapdanan halqa, içdən yanmıram, zəyçimə lənət. Yırtıq qeyrətlərin yamağı qorxunc, azğın çobanların çomağı qorxunc, zırpı kişilərin papağı qorxunc, bu boya, bu xuna, biçimə lənət. Durum qamış ölçüm, yoğun boynuza, can verən namusu salın boynuza, sizin mənim kimi lal boynuza, mənim sizin kimi keçimə lənət. Batman arxanıza biz keçirdərəm, şimşad boynuza bez keçirdərəm, yetdi qatınızdan söz keçirdərəm, vecizə gəlməsə vecimə lənət. Yalın əllərimlə gözə çarpıram. Nə geri dönürəm, nə göz qırpıram, polad qalxanlara qələm çırpıram, mənim bu varlıqla heçimə lənət. Xalqa de, qəbrimi rahlasın ana, ətdimdir xalqımın oduna yanan, vallah mən sənin üçün 50 milyonam, birim bəs deyilsə, üçümə lənət. Allah qafı varsın, ay qardaş, Allah qafı varsın. Bu, toz qəzənliydi. Dedim biraz dincelersiniz. Allah kapısını açsın. Allah kapısını açsın. Lənkəranlı kardeşimizdi, bilirsiniz. Tarış xalqının böyük övladıdır. Azərbaycan xalqının böyük övladıdır. Tofiq Həsənli öz satirik şiirləri ilə heyflərimizi qamsırır. Çox təəssüf ki, çoxları onu başa düşmür. Və mən belə yerdə Sultan Səncərə rəhmət oxumaq istəyirəm. Tanıyırsınız Sultan Səncəri. Nizami Gəncəvinin o əsərinə görə, Sultan Səncər və Qara əsərinə görə Nizami Gəncəvini cəzalandırmadı. Küdəxana göndərmədi. Cimlə nəşatı pişərləmədi. Anasını, bacısını polisə aparıb ondan imtina etməyə, Nizami Gəncəvidən imtina etməyə məcbur eləmədilər. Allah Sultan Səncərə qəni-qəni rəhmət eləsin. Allah axirətini versin. Allah günahlarını bağışlasın. Və nəhayət dostlar, vətəndaşın olduğu yer üzrə qeydiyyatla bağlı qısa bəzi qeydlər eləyim. Siz bildiniz də hansı halda necə düşmək lazımdır qeydiyyata, daimi yaşayış yer üzrə qeydiyyat düşmək lazımdır və hansı sənədlər lazımdır, eləcə də qeydiyyatdan çıxarılmaqla bağlı hansı hallar var. Mən bunları dedim, bir də qısa deyim ki, vətəndaşın olduğu yer üzrə qeydiyyatda vətəndaş gedir, mehmanxanadır, sanatoriyadır, ora gedəndə bu tip yerlərə 24 saat ərzində mütləq gedib müdiriyyətə ərzə anket doldurur. O da lazım orqana təqdim olunur. Yəni polis orqanına. Eləcə də yaşayış yerindən kənarda 60 gündən artıq müvəqqəti yaşamaq istəyən vətəndaş həmin yerə gəldikdən sonra 7 gün müddətdir. Deyək ki, məsələn, siz gedib Naftalana orada bir 2-3 aylıq mağaza kursu alacaqsınız. Orada mütləq 7 gün ərzində müraciət eləməlisiniz, xüsusi ərzə anket dolduracaqsınız, sizi qeyd alacaqlar və bu halda təbii ki, sizi daimi o yaşayış yerinizdə qeydiyyatdan çıxarmayacaqlar. Sadəcə olaraq, vəsiyyənizin arxasına bir dənə mühür vurur, orada qeyd aparacaqlar ki, bu filan yerdə qeydiyyatdadır və oradan da misal üçün, Naftalandan yenə deyirəm, çıxıb gedəndə vacib deyil ki, siz gedəsiniz polis orqanına çıxarsınız qeydiyyatdan, inəyəsiniz, avtomatik olaraq sonra gedəndən sonra olduğunuz yerdən polis orqanlarına məlumat veriləcək rəsmi qaydada, onlar da öz qeydlərini aparacaqlar. Eləcə də əcnəbi vətəndaşlar, vətəndaşlıq olmayan şəxslər Azərbaycana gəldikləri gündən 10 gündən artıq əgər qalacaqlarsa, onlar mütləq gedib Miqrasiya İdarəsində məlumat verməlidirlər, olduqları yer barədə ora məlumat verməlidirlər. Miqrasiya məcəlləsində səfirlərdə 21-ci maddəsində görə bu məsələlər nizamlanır. Bizim dövlət bilməlidir ki, onun ölkəsində xaricdən gələn vətəndaş, əcnəbi olsun, vətəndaşlıq olmayan şəxs olsun, konkret bir dövlətin nümayəndəsi olsun, Azərbaycanda harada yaşayır, kimin yanında yaşayır, niyə yaşayır? Təbii ki, dövlət təhlükəsizliyi baxımından da bu vacibdir. Dostlar, hesab edirəm ki, qeydiyyatla bağlı lazım olan mənim təcrübədə vacib bildiyim şeylər dedim mən sizə.
Və nəhayət hamı bilsin ki, qeydiyyat zamanı istər şifahi və ya yazılı qaydada sizə imtina edilibsə, sizi süründürürlərsə, sizdən əlavə sənəddə tələb olunursa, sizə qanun sola qeydə almırlarsa, onda siz polis orqanlarının hərəkətlərindən inzibati qaydada yuxarı orqana, yəni Daxişlər Nazirliyinə, eləcə də inzibati məhkəmələrə müraciət edə bilərsiniz və qəti əmin olun ki, məhkəmələrdə sinirlərinizə əgər qanun düzgün tədbir edəcəksiniz, normal bir vəkilə, normal bir hüquqşünasın köməkindən istifadə edəcəksinizsə, mütləq haqqınız bərq olacaqdır. Ona görə də qeydiyyata düşmək üçün aparıb polis orqanlarına 500, 1000, 2000, 3000, 5000 manat verməyin. Onu ballarınıza xərcləyin. Ailənizə xərcləyin. Bilin ki, olduğunuz, yaşadığınız yerdə istər o təzə mənzil olsun, hündür mərtəbəli çox mənzilli binalar, istər köhnə evlər olsun, sizi ora qeydə almaq Azərbaycan polis orqanlarının vəzifəsidir. Aydın oldu mu? Təşəkkürlər. İcazə verin. Gözüm qaldı ziyafətinə. Qonağızı mürdəşir gözüm. Türk dönərinə oxşayan qonağızı mürdəşir gözüm. Soyun bu dərisin. Ceyun şalvarın irisin. Görüm arxanı zərisin. Buxağızı mürdəşir gözüm. Göl olmadı dama dama. Tas qoyun köhnə hamama şiş, çal, buxara, əmmama, papağızı mürdəşir gözüm. Çörək tapmır qoşunuz, çadırda ölür qonşunuz, villalar haram qoşunuz, otağızı mürdəşir gözüm. Yollarınız dikan dikan, sərvətimiz sizə təkan, qızları küçəyə tökən, qucağızı mürdəşir gözüm. Alnımızda qırışıq var, zatınızda qarışıq var, bizdə nə qaz, nə işıq var, çırağı zümürdəşir yusun, dönəsüz gəldi üstəndə, tələsün el gecikəndə, xalqın başı gecikəndə, çolağı zümürdəşir yusun, harın balanız qudursun, dostunuz partiya qursun, ömrüz xaricdə qırılsın, çolağı zümürdəşir yusun. Amin. Tofiq. Küsüb çıxma sözü, vuruş gecəni gündüzü, çarrığa qoyun özüzü, qulaq üzüm mürdəşir yusuf. Allah qardaş, sənin qapı açsın. Həsən vətənlər, bu Tofiq Həsənli idi. Şərlənib həbs olunubdu. Allah yaxınlarına, qoca anasına səbir versin. Allah qapısını açsın. Oldu, hələlik. Mən hamınıza təşəkkür edirəm. Vaxtınızı halal eləyin. Allah sizi saxlasın, Allah sizi və Azərbaycanımızı salamat eləsin. Allah manda qalın ki, yenidən görüşə bilək. Təşəkkürlər, çox sağ olun.